Salam xanımlar, IT yeni mətbəxdə. Bugün Azərbaycan milli mətbəxinin ən sevilən yeməklərindən olan üç bacının bir qardaşı, yəni kartoşkanı da əlavə etmişəm, dolmasını sizə həmin olma qaydasını izah edəcəm. Bizə lazımdır pomidor, biber, badımcan və kartoşka, 1 kilo yağlı ət, yaxşı yuyub doğramışam, içərisinə çəkmək üçün kədək soğan, istəsəz doğrayıb da qoya bilərsiniz. Və olmazsa olmazsa qırmızı reyhan, nane, kişniş, süd və mən bu ədviyyat əlavə edirəm. Qara istiot, qırmızı istiot, pul biber, duz və sarı paprika tozu. Ətimizi çəkirik. Ətimizi çəkdikdən sonra yuyub doğradığımız 2 ədəd orta boyda soğanı çəkirik. Buna təzə əlavə edəcəm və tavaya kərə yapdıqdan sonra düyməmizi yaxşı doğrayacağıq. Dayanmadan 5-10 dəqiqə olursa, buna altı yapışmış olmayacaq, daha dadlı olacaq. Həm görmüşsün. Lazım oldu gözünə də qazanca qoyub, tərəvəzlərimizi qızardacağım. İndi isə düyməmizə soğanı əlavə edib qarışdırıram, ağzını örtüb, orta pişiririk. Siz kartoşkanın işlərini yaxşı təmizləmişik. İlk öncə biberi qızartmağında səbəb odur ki, burada biberin xüsusi aroması var. Bu yağı qoxur və bütün tərəvəzlər çox gözəl qoxur, çox gözəl dadda verir. İndi isə pomidorlarda yerləşdirək. Etap qızardıb, soğanı qoyacaq. Görürsünüz ki, yeməmiz hazırdır. Yağa düşürük. Pomidorun suyunu əlavə edib bir daha qarışdırıb ağzını ötürürük. Tərəvəzlərimiz də arxa tarafını uzatdırılır. İndi isə badımcanları qızardır. Daha sonra kartoşkaları əlavə edəcəm. Kartoşkaların önlərdə də ortası qızardacağım. Görürsünüz. Bu da örtüntü içində pişsin. Düyməmiz də kompoziya, ondan sonra ədviyyatlarımızı əlavə edək. Duz, istiot, darçın da əlavə edim. Durumlarında hepsiniz dadlı etsin. Qırmızı biber qoyuruq. Və paprika qəşək-qəşək qarışdırırıq. Yenə də ədviyyat sizin zövqünüzdən asılıdır. İndi isə doğradığımız qiyamlarımızı əlavə edirik. Bir daha qarışdırıb. Kənara qoyacağıq. Qiyməmiz hazırdır. Soysun qoyalım. 5-10 dəqiqə gözlədikdən sonra bütün tərəvəzlərimiz də soyuyub, içlərini doldurub saxsı qaba güzəlcə öncədən qızdırılmış